Hər vaxtınız xeyir APA TV izləyiciləri, sizinlə mənəm Ləman Salihova. Ekstra müsahibəmizin ən gözəl və ən özəl buraxılışlarından birindən salamlayırıq sizi. Bugünkü qonaqlarımız Nicat Mehdi və rejissor Şahin Qəhrəmandır. Salam, xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Sağ olun. Bildiyim qədərlə aktyorluqla məşğul olursan, Nicat. Hə, bəli. Ümumiyyətlə, hansı seriallara və filmlərə çəkilmisən? İqadın seriallara. Aynaca o gəlir, şey alır, 21 gün o güzel filmi də. Çəkilmisən? Hə. Necə olub başlamışsan aktyorluğa? Şahin Məmiş, siz bu barədə siz danışın. Xoş gördük Ləman xanım. Nicatla bizim tanışdığımız təqribən 2 ilə təsadüf edir. Mən bir qadın serialını çəkirdim. Nicat bir qadın serialına YouTube vasitəsindən, televiziya vasitəsindən çox baxıb və bizim setə gəlmək istədi. Gəldi, baxdı, bir 3 saat cad oturdu, baxdı, sonra getdi. Bir müddət sonra Nicatla işləməyə qərara gəldi ki, bir Nicatla da işləyə görək necə olur. Təqribən bir 30-35 bölümdə Nicat bir qadın serialının 4-cü mövsümündə keçənliyəni çəkildi. Çox uğurlu alındı. Ondan sonra bir neçə sosial reklamlara çəkildi. Belə qərara gəldi ki, bir Nicatla bağlı, baş rolda Nicat olmaqla bir sosial film çəkir. Nicat, bir günün necə keçir ümumiyyətlə? Nələri eləməyi sevirsən? Bir günün necə keçir sənin? Bir günün idman edirəm, bir də ki, onlara baxıram. Hansı filmlər sevirsən? İqadın seriyalı, Aynatör Rüqarı. Şey alın. Öz çəkildiklərinə baxmağı sevir. Bəs sevdiyin aktyorlar var? Ən çox hansı aktyorları çox istəyirsən bizim aktyorlardan? Kemal Epeyev, sonra İbrahim Kingiyev, Ətənək xanım. Laf yaxşı. Dostlarınız var Nicat, kimlərdə olar? Dostlarım Səmək deyil, Tural, Elman, Nail, Kamran, bir də Rəşad. Onları niyə sevirsən? Gündəlik onlarla, məsələn, hansı işlərlə məşğul olursan? Niyə çox istəyirsən onları, necə? Ona görə ki, ünlü yaxşı olsunlar. Yaxşı adamdırlar ona görə. Hə. Sağ ol, çox sağ ol. Nicat, gündəlik həyatda insanların sizə qarşı münasibəti incədir? Çox yaxşı. Mehribandılar insanlar sizinə? Hə, bəli. İnsanlar sevirsiniz? Bəli. Bəs? Çox yaxşı. Mehriban. Səncə yaxşı insan kimdir? Ağıllı mədəni. Çox. Ümumiyyətlə, cəmiyyət arasında Nicata qarşı mənfi hallar olurmu, olubmu heç? Biz, yəni mən tanıyandan yox. Yəni, yenidirəm, Nicatı tanıyan insan, birinci gün görən insan, yəni Nicatın o, belə deyək də, xoş aurasından, isti münasibətindən mümkündür. Mümkündür. Yəni, bunu sadəcə qırağdan görmək lazımdır. Bəlkə siz söz olaraq qəbul edirsiniz. Vallahi deyirəm, mən yəni 2 ildir də, Nicatı birinci dəfə görən adam, yəni, qucaqlaşar Nicatla. Nicat onu, əgər Nicat onu da yenidirəm, o isti münasibəti görərsə, insan kimi, yəni onun düzgün, doğru olduğunu hiss eləyərsə, çox rahat şəkildə gəlib qucaqlayar, hal-əhval soruşar. Cəmiyyətə inteqrasiyası necə idi? Məsələn, o film sahəsinə gətirilmə prosesi ki var və biraz yəqin ki, çətinliklərlə üzləşmişsiniz. Əslində, mən deməzdim çətinliklə oldu, yox. Yəni, çünki mən Nicatı bir qadın serialında çəkəndə, yəni, həqiqətən özümüz şok yaşırdıq, nə mənada. Biz aktyora bir tapşırığı verəndə, hər hansı bir, belə deyə, vəziyyətlə bağlı tapşırığı verəndə, aktyor onun üstündən, belə deyə, həmin obraza girməyə, həmin vəziyyətə girməyə çalışır. Və onun öhdəsindən, belə deyə, aktyorluq peşəkarlığı ilə gəlir. Nicatı isə tam fərqli idi. Nicat elə bil ki, sanki
bu belə deyək də, bu aktyorluğu mən deyədim peşəkarlığın üstüdür. Nicat bir şeyi sanki yəni deyirdin ki, Nicat bax burada belə eləmək lazımdır. Çünki bax bu burada belə inciliblər, küsüb, heç kimlə danışmır. Nicat sanki elə bir ki o şeyi yaşayıb, özü yaşayıb ha. Bir var onu oynayır. Bir də var ki elə bir ki sanki o onu yaşayıb. Bəs sevmədiyin insanlar var? Yoxdur. Hamını sevirsən? Yox. Sevmirəm. Hansı insanları sevmirsən Nicat? Sevmirəm ki qan yanlışanı yalan. Qan yanlışanı sevmirəm. Yəni Nicatda bir özəlliyi var həqiqətən. O hiss eləsə ki o insan yəni tam səmimi deyil. Yəni biraz insanın qəlbi qaradır. Nicat o adamı heç vaxt yaxında buraxmaz. Mümkündür. Yəni mən bunu dəfələrlə müşahidə eləmişəm. Nicat o şeyləri hiss edir. İnsana özünə qarşı səmimiyyəti, insanlara qarşı səmimiyyətini Nicat çox bizdən daha üstün şey hiss edir. Ona görə də heç vaxt onu yaxınına buraxmaz. Nə qədər Nicata şirinlik eləsin, mümkündür. Ümumiyyətlə, xarakter olaraq başqa hansı xüsusiyyətləri var? Çox, indi biraz burada studiyada bir balaca sıxılır. Amma Nicatla bir balaca belə də, yəni bu kamera qarşısı olmasın, çox məzəli zarafatları var. Çox istiqamlıdır. Ümumiyyətlə, Nicat belə deyə də, tanımadığı bir insanı belə, yəni əgər həqiqətən hiss eləsə ki, o insandan belə deyə də, xoşu gəlsə insan kimi, yəni onu çox rahat şəkildə isti qucaqlayar. Yəni bir doğması kimi qucaqlayar. Bunlarda Nicatda kin olmaz. Aqressiya olmaz. Bayaq danışırdınız ki, o setdə deyirsiniz ki, bir qabı sındır, amma o sındırmır. Hə, o bir qadında var idi, orada bir səhnə var idi. Belə deyək, əmisi yox, dayısı arvadı, buna qarşı çox pisdir və bunu əsəbləşdirir. Nicat da onun bəzi şeylərini görmüşdü. Əsəbləşib, belə deyək, Fuad obrazı orada, o belə jurnalin üstündə, masanın üstündə qən qabı var idi. Onu əsəbdən yerə atmalı idi, əli ilə vurub salmalı idi yerə. Nə qədə elədi ki, Nicat vursınsa da əybi yox, yox, Nicat gəlir, əsəbi dax orada, danışığı əsəbidir. Gəlir çatır ki, qənd qabını belə vurub dağıtsın, gəlir astasa götürür, qoyur yenə, deyirəm, Nicat elə yox, belə, nə qədə göstərdi, eləmədi. Sonra anası bizə dedi ki, mümkün deyil, deyir, evdə də yəni, qab sındırmaq, yəni kim... Yəni, hətta elə deyəm, birdən mənim əlimlə nəsə düşsə, qapsınsa, Nicat deyir, çox pis ol ki, niyə sındırdınız onu? Yəni, belə o vurun, dağıdın, dalaşın, o tərəflər yoxdur. Nicat daha çox insanlara isinişmək, insanlarla münasibət qurmaq, yəni, bu tərəfdən çox yaxşıdır. Bəs Nicat, Şahin bəyi sevirsiniz? Bir də soruşsun, nə baxın? Şahin bəyi. Şahin bəyi sevirsiniz? Sevir, bəli, buyur, hə, sevir. Biz neyi? Biz dostuq. Sən bir dostuq, qardaşıq. Niyə sevirsiniz Şahin müəllimi? Niyə çox istəyirsən mən, Nicat? Çox istəyirəm ki, məni filmi çəkib, ona görə mənim zərdi qara. Filmə çəkdiyimə görə çox istəyirsən məni? Hə. Bəs... Sağ ol. Sən nə gözəlsən. Didaxır, didi. Çox sağ ol. Mən də səni çox istəyirəm. Girəndə də görüşdük də səninlə. Hə, bildim, hə. Bəs bir dənə də sual verim sizə. Gələcək hədəfləriniz nələrdir? Məsələn, yenə aktyorluqda davam eləmək istəyirsən, yoxsa başqa sahələrə getmək istəyərsən? Gədiyim. Xanmaq, sonra film çəkimə başlığınlar. Başrolda filmə çəkilmişdir. Bir dənə başrolda çəkilmişsən, inşallah bir dənə olacaq. Şahin qəhrəmlə danışın, bəl. Eşidi səsini. Nicata son olaraq bir dənə sual verək. Həyatındakı ideal insan kimdir? Nicat, idealın kimdir? Mən. Həyatında ideal insan kimdir? Yəni, ən çox sevdiyin insan. Nə deyəm? Nə deyəsən? Həyatda ən çox... Yəni, kimi sevirsən? Atam, anam, bir də bagilarım. Aferin. Sonra heçini gəl salırım. Bayaq çəkişdən və söhbətləşəndə qeyd elədiniz ki, Nicat əvvəl də aktyorluğa maraq olub, ümumiyyətlə, heç bu sahədə olmayanda və özünə bir ad verib, Fuad adı.
Nicatla birincide ve işleyen de yani hükümet de bilmirdi yani. Belə demişler ki yani aktörlüğe həvəsi var ama evde telefonla öz özüne danışır sanki bir obrazdı, özüne de Fuad adı koyup biz bunu çekenden sonra daha hatta efire getmişti bir neçə vaxtdan sonra bildi ki Nicat'ın valideyni bize dedi ki babası dedi ki biz Nicat evde özüne Fuad adı koymuştu ve Fuad obrazından telefonla danışarmış. Bəs gündəlik həyatınızda hər hansısa bir çətinliklərlə qarşılaşırsınız? Çətinliyə yoxdur. Çətinliyə yoxdur. Necə gedir gün ərzində proseslər? Nicat bir var kimsə üçün pasiv həyat yaşayır, yox. Yəni Nicat məsəl üçün belə deyə də evdə kitab da oxuyur. Yəni yazmağı yəni çox sərbəstdir, çox düzgün şəkildə nöqtə virgülünə qədər. Yəni biz çünki ssenarini istəyir serialda, istəyir filmdə ssenarini verirdi. Nicat özü oxuyub özü əzbərləyirdi. Çünki yazmağı, pozmağı, yəni oxumağı mükəmməldir. Yəni bəlkə də biz harasa nöqtə virgüldə səhv qoyarıq, amma Nicatda mümkün deyil. Evdə idman da eləyir. Yəni kitab da oxuyur, şeir də oxuyur. Down sindromlu insanların cəmiyyətə gəlməsi ilə bağlı nədir demək istəyirsiniz? Cəmiyyətə onlar Türkiyədə də desən səhv etməmsə var. Kafedə sırf o sindromlu uşaqlar işləyir. Yəni dünyada var belə bir şey. Bəli. Artıq şeyləri var ki, yəni normal insanlarda 46 şey var. Xromosom. Xromosom var. Nicatda 47-dir. Onlar bizdən artıqdırlar. Valla insani keyfiyyətləri yəni bizlərdən yüksəkdir. Niyə yəni belə deyə də cəmiyyət arasında işləməsinlər? Niyə? Yəni cəmiyyətlə qaynayıb qarışmasınlar. Belə deyə də insanlara qarşı münasibətləri tam səmimidir. Biz yani biz normal insan olarak yani tam səmimi çox ola bilmirik. Ama Nicat tam səmimidir. Bütün hisləriylə səmimidir. Yani biz kimisə aldada bilərik, yalandan üzünə gülə bilərik. Siz Nicatın deyə əgər gördünüz də bəli, bəli. Xoşum gəlmir. O yani xoşu gəlmirsə onu məcbur yalandan dedizdirə bilməzsiniz ki Nicat ondan xoşun gəlsin. Cəmiyyətə qaynayıb qarışmaları yani mütləq şəkildədir. Olmalıdır. Bəli. Bəli, mən də sizə tamamilə qatılıram. Son olaraq da bayramınızı təbrik edirəm. Neçə gözəl bayramlara çıxarsınız inşallah. Sizlə bağlı. Sən də təbrik eləmək istəyirsən bayramımızı? Olar. Təbrik edirəm sən. Hamını təbrik edirsən? Hə. Azərbaycan xalqının bayramı mübarək.